gün ərzində 1 doların mübadiləsi 12, hətta 13 lirən ötdü. Günün sonunda dəyər nisbətən yüksəlsə də, bu Türk lirəsində indiyə qədər qeyd alınan rekord ucuzlaşmadır. Ötən həftə Türkiyə Mərkəzi Bankının qərarı ilə uçot dərəcələri 16-dan 15%-ə endirildikdən sonra ucuzlaşma tempi biraz dartdı. Təkcə noyabrda dollar Türkiyə valyutası qarşısında 26,7% bahalaşıb. Bəzi analitiklərin fikrincə, buna Türkiyə Mərkəzi Bankının faizlə bağlı qərarları səbəb olub. Amma bir çox ekspert isə burada xarici və siyasi təsir faktorlarının olduğunu düşünür. Mərkəzi Bank maliyyə sabitliyini təmin edə bilmir. İstənilən valyutanın arxasında möhkəm maliyyə strukturunun durması vacibdir. Bu səbəbdən inflyasiya ilə faiz dərəcələri arasındakı balansı qorumaq çətinləşib. Bu isə bir yox, bir sıra faktorlardan asılıdır. Səbəblərdən biri Türkiyəyə bundan əvvəl tətbiq edilən sanksiyalar və ölkə hökumətinə yönələn xarici təsirlərdir. Ölkədə sərbəst xarici siyasətin aparılması bir sıra dövlətlərə xoş gəlməsə də, Türkiyə mövqeyindən üz döndərmək niyyətində deyil. Buna görə də analitiklər qarşıdakı aylarda yeni sanksiya tətbiqini istisna etmir. Bu zaman məntiqli sual yaranır. Nəyə görə inflyasiyanın artdığı dövrdə baş verən siyasi proseslərdən qalib çıxmaq üçün faiz dərəcələri aşağı indirilir? Ehtimal olunan səbəbləri araşdıraq. Faiz dərəcələrinin aşağı salınması inflyativ dinamikanı gücləndirərək valyutanı ucuzlaşdırır. Bu, ölkəyə investisiya axınına və kredit faizlərinin aşağı salınmasına gətirir. Nəzərə alsaq ki, Türkiyəyə turist axını yayda baş verir və valyuta cəlbi indi soyuq aylarda zəifləyib. O zaman ən məntiqli yanaşma daxili istehsalatın artması və ixrac potensialının genişlənməsinə olan ümidlərlə bağlıdır. Bu mexanizm isə idxalın azalması halında daha effektiv olur. Yəni, daxildə və xüsusən xaricdə baş verənləri məhdudiyyət və sanksiyaları nəzərə alaraq belə ehtimalı irəli sürmək olar ki, Türkiyə hökuməti xarici bazarlardan asılılığı minimuma endirmək istəyir. Həm gündəlik tələbat, həm tikinti və infrastruktur, həm də hərb sənayesi üzrə. Bu üsul gələcəyə atılan addım kimi qiymətləndirilir. Amma bu üsul bəzən işlədilir, lakin iqtisadiyyat ciddi zərbələr ala bilər. Çünki Türkiyənin küllü miqdarda xarici valyutada borcu var. Şəxsi gəlirlərin inflyasiya səbəbi ilə azalması fonunda ən çox əziyyət çəkən sahibkarlar xarici valyutada borcu olanlardır. Necə deyərlər, aldı var, qaytardı da var. Son bir ildə lirənin tədricən dəyərdən düşməsi ixracı artırdı. Türkiyə ixracda rekord ardına rekord təzələdi. Amma bir ilə gedilən yolu niyə 4-5 aya getmək mümkün deyil? Əgər Türkiyə dolların alışı ilə bağlı ciddi limitlər tətbiq edərsə, vəziyyəti daha da çətinləşdirəcək. Bəs görəsən lirənin bundan sonrakı aqibəti necə olacaq? Bəzi ekspertlərin fikrincə, Birləşmiş Ştatlarda ciddi iqtisadi problemlər yaşanarsa, lirə dollar qarşısında maksimum 9,5 səviyyəsinə qədər gələ bilər. Amma daha bir ehtimal, dollarla əməliyyatlara məhdudiyyətin qoyulmasıdır ki, bu da daha böyük problemlərə gətirə bilər. Və bütün nüansları nəzərə alaraq bilmək lazımdır ki, Türkiyə iqtisadiyyatı güclüdür və biznes ucuzlaşan lirəyə dözə bilər. Amma heç nə sonsuz deyil. Bu səbəbdən lirənin ucuzlaşması dayanmazsa və ya valyutanın aşağı düşməsi fonunda daxili istehsal yüksək dinamik inkişaf tempinə keçməzsə, problemlər biraz da artacaq. Amma xarici iqtisadi təsirləri neytrallaşdırmaq üçün Türkiyə hökumətinin alətləri də az deyil və ən əsası silah idxalçısından iri ixracatçıya çevrilən bu ölkənin planı reallaşarsa, qarşımızda digər sahələrdə də daxili tələbatını ödəyə bilən, sanksiyalara qarşı güclü immunitetə sahib daha güclü Türkiyəni görəcəyik.